4 nəfər keçmiş hakim, vəkil kimi fəaliyyət göstərəcək. Onlar Əmir Bayramov, Kəmali Əmirxanova, Məhəmməd Bağırov və Nonfəl Mustafayevdir. 4 keçmiş hakim vəkillər kollegiyasına üzv qəbul olunub. Əmir Novruzoğlu Bayramov 2010-cu ildən Bakı Apellyasiya Məhkəməsinin hakimi kimi fəaliyyət göstərib. O, 2000-2007-ci illərdə Bakı Hərbi Məhkəməsinin hakimi olub. Yaş həddi ilə bağlı təqaüdə çıxıb. Kəmalə Fərman qızı Əmirxanova Nərmanov rayon məhkəməsinin hakimi olub. 2022-ci ildə vaxtından əvvəl səlahiyyətlərinə xitam verilib. Məhəmməd Abdüləli oğlu Bağırov Füzuli rayon məhkəməsinin hakimi və sədri olub. 2022-ci ildə vaxtından əvvəl səlahiyyətlərinə xitam verilib. Nofəl Qaraoğlu Mustafayev isə Tovuz rayon məhkəməsinin hakimi olub. 2022-ci ildə onun da vaxtından əvvəl səlahiyyətlərinə xitam verilib. Qeyd edək ki, onlar aprelin 11-i vəkil andı içərək fəaliyyətə başlayıblar.